sendikasının dövlət məmuru statusuna sahibdirlər. Ona görə onlar haqqında biz hər hansı bir araşdırmalar aparmaq fikrimiz olmayıb və etməmişik də. Ona görə də, əziz dostlar, məsələyə biraz aydınlıq gətirmək özümə borc bildim və hesab edirəm ki, bugündən etibarən kimsə əgər hansısa bir yolla qeyd edibsə ki, mən Rusiya imperiyasına, Rusiya xüsusi xidmət orqanlarına, Rusiya dövlətinin dövlət postlarında təmsil eləmişəm, onlar bizim üçün anti-Azərbaycan şəbəkəsinin parçalarıdırlar. İndi adlarını biz çəkmək istəmirik, istəmirik ki, onlar hədəfdə olsunlar, amma ümumi şəkildə bizim fikrimiz budur və hər halda Azərbaycan Respublikasının hansısa nazirliyində təmsil edən və yaxud da prezident statusunu daşıyanlar istisna olunur. Hər birinizə təşəkkür edirəm. Hesab edirəm ki, bu canlı yayınımızla vasitəsilə insanlar Milli Fədalət Hərəkatının hansı məqsədlərə, hansı niyyətə xidmət elədiyini hamınız görmüş olacaqsınız. Biz nə iqtidarıq, nə də müxalifətik. Biz heç bir siyasi partiyanın təbliğatını aparmırıq. Bugündən etibarən də biz heç bir siyasi partiyanın təbliğatçısı olmayacaq və sadəcə olaraq hər hansı bir siyasi partiya əgər Azərbaycan Respublikasının konstitusional maraqlarına, dövlətçilik maraqlarına xidmət edəcəksə, biz bu istiqamətdə onlara dəstək verəcək. Əks təqdirdə qeydiyyatdan keçməmiş hər hansı bir siyasi partiya, hər hansı bir qeyri-hükumət təşkilatına dəstək verməyəcək. Çünki onlar heç bir hüquqi subyekt sayılmırlar. Söhbət bugün Xalq Cəbhəsi partiyasından gedirsə, onlar rəsmi olaraq qeydiyyatdan keçməyiblər. Müsavat partiyası rəsmi olaraq Ədliyyə Nazirliyindən qeydiyyatda olan bir partiya deyil. Çünki Müsavat partiyası bir halda ki, Azərbaycan Respublikası konstitusiyasını pozursa, bir halda ki, beynəlxalq hüquq normalarını pozaraq ayrı-ayrı ölkələrdə özünün filiallarını yaradırsa, bu artıq Azərbaycan konstitusiyası və beynəlxalq hüquq normalarının pozulmasıdır. Bir halda ki, bir partiya cümhuriyyəti qura, bu cümhuriyyəti bərpa eləyə və sonradan isə bu cümhuriyyətin güclənməsinə qarşı əks cəhbədə yer ala. Bu artıq xəyanətdən başqa bir şey sayılmamalıdır. Digər tərəfdən, əziz dostlar, Milli Fədalət Hərəkatı dövlətçilik əleyhinə heç bir fəaliyyətdə, Azərbaycan dövlətçiliyinin əleyhinə heç bir fəaliyyətdə olmayıb və bundan sonra da olmaq fikri yoxdur. Ona görə insanlara mən sadəcə o kompleksi, o qorxunu mən istəyərdim ki, insanlara çatdıraq ki, biz şəxsləri deyil, sistemin özünü tənqid eləməliyik. Bugün SSR-də yetişmiş elitanın, Kommunist Partiyası mənsubiyyətinin, Dövlət Təhlükəsizlik Komitəsinin mənsubiyyətlərinin bizim anlamımızda vətənə xəyanət edən, xəyanətkar insanlar hesab edirik. Nəyə mənada? Onlar əgər Azərbaycanın müstəqilliyinin əleyhinə səs veriblərsə, əgər Azərbaycanda dövlət çevrilişlərində iştirak ediblərsə, bizim üçün onlar vətənə xəyanət edən şəxslərdir. Bir halda ki, onlar hər hansı bir dövlət postunu tutmayaraq, hər hansı bir dövlət vəzifəsini tutmayaraq bu işləri görüblərsə, o zaman biz bunu xəyanətkar qüvvələr sayırıq. Bunların adları da təbii ki, hamımıza bəllidir. 4 iyun qiyamının təşkilatçısı Sürət Hüseynov Rusiya hərbi kəşfiyyatına xidmət eləyib. 15 may dövlət çevrilişində Azərbaycan Respublikasının sonradan Milli Məclisin sədri seçilmiş İsa Qəmbərdən söhbət gedir. Və yaxud Azərbaycan Respublikasının dövlət katibinə gətirilmiş, təyin olunmuş Prezident Əlifəz Elçibəyin Sarancanın təyin olunmuş Əli Kərimdən söhbət gedir. Azərbaycan Respublikasının deyək ki, Müdafiə Naziri vəzifəsində olmuş Rəhim Qaziyevdən söhbət gedir və onun müavini Talışmağa Respublikasını qurmuş Əlikram Hümbətovdan söhbət gedir. Yəni, Azərbaycanda 4 iyun dövlət çevrilişini, 15 may dövlət çevrilişini həyata keçirən şəxslərdən söhbət gedir. Hər halda 15-16 oktyabr hadisəsi də 4-5 mart 95-ci il hadisələrini də törədən Rövşən Cavadovdan söhbət gedir. Təbii ki, bütün hallarda açıq kimlər həyata keçirib, Azərbaycanın prezidentini devirən, Azərbaycan prezidentinə qarşı, xalqın iradəsi ilə seçilmiş prezidentinə qarşı aparan, təbliğat aparan və yaxud da Azərbaycanın xalqın iradəsi ilə seçilmiş parlamentin deputatlarının bir çoxlarına qarşı kampaniya aparan qüvvələrdən söhbət gedir. Və çox təəssüflər olsun ki, bugün Azəri Freedom telekanalı da, o cümlədən Osman Qızı televiziyası da, Azad Söz telekanalı da və yaxud da söyüş terrorunu həyata keçirən digər medialarda bütövlükdə Rusiya xüsusi xidmət orqanlarına xidmət edirlər. Çünki Rusiya Azərbaycanda söz azadlığının, Azərbaycanda demokratik dəyərlərin inkişafında heç vaxt maraqlı olmayıb. Əksində,
ölkədə icazəsiz mitinqləri keçirən Azərbaycan Xalq Hərəkatı, Azərbaycan Xalq Cəbhəsi Partiyası. Bütün hallarda Rusiyanın bugün maraqlarına xidmət edir. Təsəvvür edin ki, Azərbaycanın Respublikasının 2-ci Qarabağ müharibəsinin anım günü qeyd edilir. İnsanlar küçənin mərkəzində icazəsiz miting həyata keçirir və mitingin tələbi partiya mənsubiyyətli partiya üzvlərinin əfv olunması məsələsidir. Əgər bunlar icazəsiz mitinglə, aksiya nəticəsində cinayət məsuliyyətinə cəlb olunublarsa, konstitusiyanı pozduqlarına görə həbs olunublarsa, buna nəyə etiraz olmalıdır? Nəyə görə etiraz edilməlidir? Əgər doğrudan da siz qərarlara, cinayət məsuliyyətinə cəlb olunan partiya mənsubiyyətlərinizlə bağlı şikayətləriniz varsa, bunun yolu Konstitusiya Məhkəməsidir, bunun yolu Ali Məhkəmədir, bunun yolu ayrı-ayrı rayon məhkəmələridir. Siz bunu həyata keçirmirsinizsə, deməli, etatist də deyilsiniz, respublikası da deyilsiniz, demokrat da deyilsiniz. Bütövlükdə, əziz dostlar, mən istədim ki, xalqa səmimi şəkildə fikirlərimizi bildirək və heç bir alt niyyət güdmədən biz səmimi qəlbdən deyək ki, biz Azərbaycan Respublikasının konstitusiyasını əsas tutaraq, konstitusiyanın birinci maddəsini əsas tutaraq, biz hakimiyyətin mənbəyi xalq olduğuna görə hakimiyyətin heç bir strukturu haqqında fikirlər bildirmək fikrimiz olmayıb və olmayacaqdır. Ona görə də, əziz dostlar, Azərbaycan dövlətinə xəyanət edən, xəyanət içində olan insanlar var, onlar vəsfədən azad olanlar var. Bunlar arasında Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev, Prezident Administrasiyasının siyasi şöbəsinin sədri Əli Həsənov nəzərdə tutulur. Onlar hal-hazırda heç bir dövlət postunu daşımırlar. Onlar indi sıravi vətəndaşdırlar, sıravi Azərbaycan Respublikasının vətəndaşı kimi yaşayırlar. Ona görə də onların vəsfədən azad edilməsi və yaxud da ayrı-ayrı nazirlərin, ayrı-ayrı icra başçıların həbs olunması, dövlət təhlükəsizlik xidməti tərəfindən həbs olunması göstərir ki, onlar həm vətənə, həm dövlətə xəyanət edən insanlar olublar. Bütövlükdə məsələlərə bu cür yanaşsaq, məsələlərin hər bir halda öz həllini tapacağını düşünürəm. Digər tərəfdən, əziz dostlar, bir daha qeyd etmək istəyirəm ki, Rusiyanın əleyhinə, Azərbaycanın dövlətçilik maraqlarına, Ali Başkomandana xidmət eləyən, ayrı-ayrı hər hansı bir halda parlamentin deputatı olan şəxsləri bizim qatımızda, istər Sabir Üstəmxanlı olsun, istər Fazil Mustafa olsun,